Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ermənistan Xarici İşlər Nazirliyi Azərbaycanın irəli sürdüyü 5 bənddən ibarət təklifə cavab verib. Kanal Az erməni mediasına istinadən xəbər verir ki, Azərbaycanın verdiyi təkliflərə cavab olaraq bildirilir ki, Ermənistan nizamlanma prosesini beynəlxalq arenaya keçirmək və vasitəçi qismində ATƏT-in Minsk qrupunu cəlb etməyi planlaşdırır. Ermənistan Azərbaycanın təkliflərini rədd etmir. Yalnız Rusiya, ABŞ və Fransanın vasitəçiliyi ilə ATƏT-in Minsk qrupunun həmsədrləri çərçivəsində bu təkliflər üzrə növbəti danışıqları öz üzərinə götürür. Tərəflərin bəyanatları hələ ki, konkret danışıqlar prosesi ilə nəticələnmədiyindən və hər iki ölkənin birbaşa danışıqlarda zəngin təcrübəsi olmadığından Ermənistan bu prosesin beynəlxalq platformada vasitəçilərin iştirakı ilə aparılmasını məqsədə uyğun hesab edir deyə açıqlamada bildirilir. Kiyevdə Avalonda evə endirilən zərbə və Kürinivkədə raket parçalarının düşməsi nəticəsində 2 nəfər ölüb, 16 nəfər yaralanıb. Alp-Az Unyana istinadla xəbər verir ki, bu barədə Kiyev meri Vitali Kliçko məlumat verib. Bugün Kiyev düşmənin hücumuna məruz qalıb. Səhər tezdən mərmi Avalonda 9 mərtəbəli yaşayış binasına düşüb. Yenilənmiş məlumatlara görə 1 nəfər ölüb, 10 nəfər yaralanıb. 70-i yaxın sakin evdən təxliyə edilib, o bildirib. Dedi, bundan əlavə daha sonra Ukrayna hərbiçiləri tərəfindən vurulan düşmən raketinin parçaları Kürinivkədə yola düşüb. Nəticədə 1 nəfər ölüb, 6 nəfər yaralanıb. Onlardan ikisi təcili tibbi yardım maşını ilə aparılıb. Biz istənilən müharibəyə hazırıq. Müharibə üçün kifayət qədər gücümüz var, Alp-Az xəbər verir ki, bu açıqlamanı qondarma rejimin prezidentinin təhlükəsizlik və köçkünlər üzrə müşaviri Vahan Vadasyan verib. Biz Qarabağda tək mübarizə aparırıq. Nikol Paşinyanın adamları dezinformasiya yaymaqla məşğuldurlar. Amma biz mübarizəmizdən çəkilməmişik. Heç bir danışığa getmək fikrimiz yoxdur deyə Vadasyan bildirib. Deyəsən, ermənilər dəmir yumruğu yenə istəyirlər. Amma görünən odur ki, hələ də ağıllanmayıblar. Son günlər Qarabağda olan erməni terrorçuları gizli yollarla qaçmağa üstünlük verirlər. Alp-Az xəbər verir ki, erməni siyasətçi Belalalın açıqlamasında bildirib ki, bəzi qüvvələr Qarabağdakı könülləri pul qarşılığında Rusiya qoşunlarının tərkibində Ukraynada döyüşlərə cəlb edir. Son günlər Qarabağda olan könüllülərin kütləvi şəkildə öz postlarını ataraq İrəvana getməsi xəbəri yayılır. Bu qəbul edilməzdir. Onlar anlamırlar ki, Qarabağı müdafiəsiz qoyub qaçırlar. Qarabağdan bu adamlar əsasən Ermənistandan gələn könüllülərdir. Məndə olan məlumata görə Ukraynaya yollanacaq bu şəxslərə aylıq 1500 dollar pul təklif edilir, deyə Belalalıyan bildirib. Azərbaycan Prezidentinin mətbuat xidməti Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin prezident İlham Əliyevə zəng etməsi ilə bağlı məlumat yayıb. Axar Az xəbər verir ki, martın 14-də Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Söhbət zamanı Cənubi Qafqazda post-münaqişə dövrü Ermənistan ilə Azərbaycan arasında təmaslar və normallaşma prosesi, o cümlədən kommunikasiyaların açılması və sərhədlərin delimitasiyası məsələləri müzakirə edilib. Dövlətimizin başçısı Ermənistan ilə Azərbaycan arasında münasibətlərin normallaşdırılması üçün göstərdiyi səylərinə görə Prezident Şarl Mişelə təşəkkürünü bildirib. Prezident Şarl Mişel qeyd edib ki, Avropa İttifaqı Cənubi Qafqazda sabitliyi, sülhü və çiçəklənməni dəstəkləməkdə davam edəcək. Söhbət zamanı həmçinin Ukraynadakı son hadisələrin inkişafı və bunun Cənubi Qafqazda regional təhlükəsizliyə mümkün təsiri məsələləri də müzakirə olunub. Ramzan Qadırovun Rusiyanın Ukraynaya qarşı olan işğal siyasətində iştirak etməsi doğru deyil. Bu sözlərə Yeni Sabah Aza açıqlamasında yeni yazarlar və sənətçilər İctimai Birliyinin sədri, yazıcı-kulturoloq Aydın Xan Əbilov deyib. O, Ukrayna xüsusi xidmət orqanlarının Qadırovun Ukraynada olması, habelə onun qətli yetiriləcəyi ilə bağlı bəyanatını belə şərh edib. Rusiya-Ukrayna savaşı get-gedə real müharibədən çıxıb və bu ölkənin iki yerə parçalanması ilə bağlı geosiyasi bir hadisəyə çevrilir. Bu müharibədə Rusiyanın peşəkar hərbiçilərinin də, mülki şəxslərinin də iştirakı normal qarşılanmalıdır.
Yəni, bu Qadırov da ola bilər, Rusiya Silahlı Qüvvələrinin Ali Baş Komandanı Vladimir Putin də, yaxud da hansısa Siravi İvan və ya Tatar Ömər. Aydın Xan Əbilov əlavə edib. Çeçenistan rəhbərinin özünü həmişə Putinin əskəri adlandıran Ramzan Qadırovun Azərbaycanda nə qədər dostları və pərəstişkarı olsa da, Qadırovun Ukraynadakı hadisələrə həm ideoloji baxımdan mövqe bildirməsi, həm də Putini qızışdırması, sosial şəbəkələrdə videolarla boy göstərməsi əslində Rusiya tərəfini işləyən psixoloji bir hücumdur. Bu baxımdan Qadırov və digər tanınmış-tanınmayan insanların Ukrayna torpaqlarına daxil olması Rusiya tərəfində vuruşması faktı. Əlbəttə, Ukrayna tərəfi onları məhv edə bilər. Bunu normal qarşılamalıyıq. Amma Qadırov Rusiya Federasiyasının içindəki bir subyektivin rəhbəridir, dövlət başçısıdır. Bu insan belə bir şeyə getməməli, bir dövlətin digər dövlətə qarşı olan işğal siyasətində iştirak etməməlidir. Qadırov və digər dostlarımız unutmamalıdırlar ki, vaxtilə öz ölkələrinə Rus qoşunları daxil olanda Çeçenlər Ruslara qarşı vuruşmuşdu. Amma müharibənin ağır zərbələrinə baxmayaraq, əvvəl-axır sülh bağlamağa məcbur olublar. Əslində, Ukraynanın vəziyyəti o qədər də yaxşı deyil. Amma Rusiyanın da hücum tempi əvvəlki günlərə nisbətən kifayət qədər zəifləyib. Lakin bu o demək deyil ki, hücum əməliyyatları tamamilə dalana dirənib və yaxud da davam etmir. Bu sözləri Yeni Sabah Azad açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. O, Rusiyanın uzaq şərq və Kamçatkadakı hərbi birləşmələrinin də müharibəyə cəlb olunması ilə bağlı iddialara fikrini bildirib. Görünən odur ki, Rusiya artıq Kiyevi mühasirəyə almaqla Poltavaya gedən yolu da bağlamaq niyyətindədir. Belə olan halda Kiyevə bir çıxış magistralı qalır, qalan istiqamətlərlə əlaqə kəsilir. Digər tərəfdən, Rusiyanın kontinental ərazidən xırma quru yolu da açılıb. Növbəti günlərdə Rusiya yəqin ki, Ukraynanın Qara dənizlə əlaqəsini kəsmək üçün hücumlarını Mikulayevdən Odessa istiqamətinə doğru genişləndirəcək, lakin Odessanın strukturunu dağıtmadan. Çünki orada mövcud olan limanlardan Rusiya öz desant gəmiləri ilə heyətin daşınması və bu istiqamətdə hücumların genişləndirilməsi üçün istifadə etmək niyyətindədir. Hazırda Rusiyaya aid böyük bir donanma təxminən 7 desant gəmisi Qara dəniz hövzəsindədir və buradan Odessaya desant çıxarmaq istəyirlər. Hərbi ekspert əməliyyatların yekun tarixi haqqında da öz ehtimallarını açıqlayıb. Ümumən əməliyyatların zaman Rusiyanın tam qələbəsi ilə nəticələnəcəyini demək olmaz. Hansı ölkənin qalib olacağını söyləmək də düzgün deyil. Çünki hər iki tərəf itirir. Rusiya bir miqdar ərazi əldə edirsə, iqtisadi siyasi cəhətdən uduzur, Ukraynada isə ərazilərlə bərabər infrastruktur dağılır. Ədalət Verdiyev əlavə edib, Rusiya Ukraynanın paytaxtı Kiyevə təzyiqi artırmaqla bu ölkənin mərkəzi idarə etmə sistemini pozmağa, o cümlədən Ukrayna rəhbərliyini Ruspərəst bir fiqurla əvəzləməklə vəziyyəti öz xeyrinə dəyişməyə çalışır. Amma Kiyev işğal olunsa belə əməliyyatlar bitməyəcək. Ola bilsin ki, uzun müddət partizan savaşı geçsin. Rusiya ordusu Kiyevdə Antonov təyyarə fabrikini və yaşayış binasını bombalayıb. Kanal Az xəbər verir ki, bu barədə Kiyev bələdiyyəsi məlumat yayıb. Açıqlamada bildirilir ki, yaşayış binası top mərmisi ilə vurulub. Ardınca yanğın başlayıb. Bir nəfər həyatını itirib. 9 yaralı var. Hadisənin baş verdiyi bölgələrə xilas edici qüvvələr cəlb edilib. Amerikalı sahibkar Elon Musk Putini duelə çağırıb. Konkret Az xəbər verir ki, Elon Musk Twitterdə Rusiya prezidenti Vladimir Putinə gözlənilməz mesaj dərc edib. Mən Vladimir Putini duelə çağırıram, stavka Ukraynadır, deyə o yazıb. Siz bu mübarizəyə razısınızmı? Deyə Musk Rusiya prezidentinin hesabına istinad edərək rus dilində əlavə edib. Musk'a əvvəl Ukrayna münaqişəsi mövzusunu qaldırıb və onun şirkətləri Spacex və Tesla'nın xammal və logistika sahəsində inflyasiya təzyiqi ilə üzləşdiyini bildirib. Tesla və Spacex son vaxtlar xammal və logistika sahəsində ciddi inflyasiya təzyiqləri gördülər. Və biz tək deyilik, deyə Musk Financial Times'ın 3 mart tarixli məqaləsinin linkini paylaşaraq, əmtə qiymətləri Ukraynadakı vəziyyət fonunda Rusiyadan xammalın tədarükü ilə bağlı narahatlıqlar səbəbindən 2008-ci ildən bəri ən yüksək səviyyəyə qalxdığını bildirib. Kiyev yaxınlığındakı meşələrdə Rusiyanın mövqeləri dağılır. Kanal Az Ukrayna mediasına istinadən bildirir ki, rusların mövqelərinin darmadağın edilməsi Kiyev vilayətinin Horşçun kəndi uğrunda gedən döyüşlər zamanı baş verib.
Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Geraşenko özünün Telegram kanalında faktı təsdiqləyib və video görüntülər paylaşıb. Sözü gedən videoda Kiyev vilayətinin Moşçun kəndi uğrunda gedən döyüşlər zamanı meşədəki Rus işğalçılarının mövqelərinə zərbələrin indirməsinin kadrları əks olunub. Bundan əvvəl internetdə Rusların çox məqsədli üzən zirehli transportyorunun Studinanın köməyi ilə məhv edilməsinin görüntüləri yayılıb.